Sizinlə hər zaman olduğu kimi Real TV-nin əfrində, bizim Bar el verilişində görüşürük. Bu həftəmiz də xalqımız üçün tarixində iz buraxacaq günlə yadda qaldı. Doğuma kəlbəcərimiz 27 il 8 ay və 3 həftədən sonra Azərbaycanla qoşuldu. Həmin gün oralar ehmalca qarla örtülmüşdü. Havalar isə şaxtalı idi. Ancaq bu torpaqları azad etmək üçün Qarabağın aranından başlayan əks hücum yürüşünün enerjisi çox keçmədi. Bizləri dağlar qoyunundakı diyarlarımızı da isitməyə yetərli oldu. O torpaq ki, doğmasının hənirtisini duydu. Onun rəngi, ruhu da dəyişir. Bir sirli aləmdir bu. Onun elmi izahı çətindir. Kälbəcər neçə gün yandırıldı, neçə gün tüstüdə boğuldu. Həmin günlər oradan yayılan fotoları izləyirdim. Kälbəcər necə də bomboz idi. Dünənən yayılan görüntülərdə isə Artıq başqa bir abhava var. Kəlbəcər əzəməti isə Qafqaza layiq məğrurluğunu nümayiş etdirir. Gəlmələr hardan biləydilər belə şeyləri? Onlarınki qışqır, bağır, haray həşir və uydurma vətən haqqında elə uydurma da əfsanələr qoşub düzmək idi. Bu həftə belə uydurmanın nəticəsini də görə bildik. 2 gün əvvəl Fransa Senatında qondarma dağlıq Qarabağ Respublikasının tanınması haqqında qətnamə qəbul edildi. Düzdür. Senatın çıxardığı bu sənəd tövsiyə xarakterli olsa da, orada reallıqdan uzaq nə qədər ürəkbulanndırıcı təkliflər yer almışdı. Bizə öz torpağımızdan çıxmaq təklif edilirdi və bizlər təcavüzkər kimi görünürdük onların qəbul etdiyi sənədə görə. Bunu fransızların aldadıcı tarix kimi adlandırmaq da olar. Erməniyə aldanmış fransız kimi də qəbul etmək mümkündür. Ancaq bəs qərar verənlərin düşüncəsi Ona görə də indiki məqamda ermənilərin və onlara havadarluq edənlərin düzəltdikləri tarixdə özümüzün yerini göstərməyə, enerji sərf etməyi heç məqbul saymıram. Real tarix düşmənə yerini göstərmək və öz yerimizi dostlarımızla bərk etməyimizdir. Onda bizdən işi keçənlər təkcə bizlərə hörmət nümayiş etdirməyəcəklər, həm də tariximizə hörmətlə yanaşacaqlar. Yetər ki belələrin nazı ilə oynamayasan. Biz də Fransanın nazisi ilə deyəsən çox oynamışıq. Ona Azərbaycandan qazandıqlarını və bundan sonra da əldə edə biləcəyi qazancı isə düz üzünə deməyin vaxtıdır. Həmçinin bizə qarşı çətin zamanlarda atdığı addımları da xatırlatmaq gərəkdir. Deyəcəm bəzilərini, o cümlədən qaz sahəsində olanları. Hələlik isə xəbər axınına keçid edək. Görək, başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. 2020-ci il ərzində Azərbaycan Dövlət Neft Şirkəti Belarusa 6 milyon 530 min baril həcmdə neft ixrac edib. SOCAR rəsmisi İbrahim Əhmədov bildirib ki, bu həcmlər 10 tankerə yüklənərək Belarusa Ukraynanın infrastrukturundan istifadə edilməklə yol salınıb. Bu neft həcmlərinin 4.75 milyon barilə yaxını Azərbaycan nefti olub, yerdə qalan həcmlər isə 3-cü dövlətlərin neftinin daşınması vasitəsilə həyata keçirilib. Energetika Naziri Pərviz Şahbazovun sədrliyi ilə video konfrans formatında keçirilən bərpa olunan enerji mənbələrindən istifadə sahəsində pilot layihələrin həyata keçirilməsi üzrə komissiyanın iclasında Aquapower şirkəti ilə imzalanacaq müqavilə layihələrinin yekun versiyaları təsdiq olunub. Eyni zamanda Masdar şirkəti ilə müvafiq layihə sənədləri üzrə danışıqların son mərhələdə olduğu və yaxın gələcəkdə yekunlaşdırılacağı diqqətə çatdırılıb. Xatırladaq ki, 2020-ci ilin yanvarında Azərbaycan sözü gedən bu şirkətlərlə ölkədə günəş və külək elektrik stansiyalarının tikintisinə dair razılışma əldə etmişdi və hazırda kommersiya sazişinin imzalanması prosesinə hazırlıq gedir. Bu il noyabr ayının 1-ni ola məlumata əsasən, Azəriqaz istehsalat birliğinde qeydiyyatda olan 2 milyon 310 min abonentin cəmi 9,7 faizi illik güzəşli limit həddini keçib. Bu da 223.599 abonent deməkdir. Qeyd edək ki, güzəşli limit ilər çində abonentə 2200 kubmetr qaz həcmi istifadə etməyə və bunun üçün hər kubmetr qaza 10 qəpik ödəməyə imkan verir. Beləliklə həftəmiz Kəlbəcərin Erməni işğalçılarından azad edilməsinə kökləndiyi bir vaxtda Fransa Senatı elə həmin gün Azərbaycanın ərazi bütövlüyünə qarşı bir sənədi müzakirəyə çıxarıb qəbul edir. Fransa Respublikası Senatının 2020-ci ilin Noyabrın 25-də qəbul etdiyi qətnamə ilə əlaqədar dünən Azərbaycan Respublikasının Milli Məclisi də hökumətimizə çağırış ünvanlayır. Bir tərəfliyi şübhə doğuran Fransanın Atətin minus qrupunun həmsədrliyindən geri çağırılması üçün Atətin rəhbərliyinə müraciət edilsin. Azərbaycan Respublikası ilə Fransa Respublikası arasında mövcud olan siyasi münasibətlərə yenidən baxılsın və Azərbaycan Respublikası ilə Fransa Respublikası arasında mövcud olan iqtisadi əlaqələr dərindən təhlil edilərək lazimi tədbirlər görülsün. Bizim fokusumuzda məhz bu çağırışın 3-cü hissəsidir. Yəni iqtisadi əlaqələr. İndi baxaq görək Fransa-Azərbaycan iqtisadi əlaqələrinin durumu necədir. Azərbaycan Fransanın Cənubi Qafqazda ən iri ticarət tərəfdaşıdır. Fransanın Cənubi Qafqaz ölkələri ilə ümumi ticarət dövrliyəsinin 3 təxisi məhz Azərbaycanın payına düşür. 2019-cu ilin məlumatlarına əsasən Azərbaycanın Fransaya ixracı 537 milyon ABŞ dolları. Fransadan idxal olunan malların dəyəri isə 251 milyon dollar olub. Azərbaycan Fransaya ixracın həcminə görə Ermənistanı 62 dəfə, Fransadan idxalın həcminə görə isə 3 dəfə önləyir. Azərbaycan həm də Cənub Qafqazda Fransa sərmayələrinin ən çox cəlb edən ölkədir. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin məlumatlarına görə Fransız şirkətləri 1995-2019-cu illər arasında Azərbaycan iqtisadiyatına 2,2 milyard dollar sərmayə qoyub. Bunun 2 milyard dolları neft sektoruna, 194,1 milyon dolları qeyri-neft sənayesinə yönəldilib. Azərbaycanın Fransaya investisiyalarının həcmi 224,7 milyon dollar təşkil edib. İndi gəlirik əsas məqama. Fransanın Azərbaycandan qazancı 2004-2018-ci illərdə fransız şirkətləri ölkəmizə aid 2,3 milyard ABŞ dolları həcmində sifarişləri yerinə yetirib və təbii ki, bayaq sözü gedən neft qaz sektorumuzda Fransa'nın özünü necə aparması üzərində ayrıca dayanmaq istərdim. Bu sahədə əməkdaşlığımızın tarixi 1996-cı ilə gedir. Söhbət Total şirkətinin Azərbaycana gəlişindən qaynaqlanır. 1997-ci ilin 13 yanvar tarixində Total, həmçinin digər fransız şirkəti Elf Atken Azərbaycan Dövlət Neft şirkəti ilə Lənkəran və Tələş dəniz strukturlarında kəşfiyyat layihəsi ilə bağlı müqavilə imzalayır. Totalın kəşfiyyatında bəxti gətirməsə də, ancaq çox keçmir ki, Fransanın neft qaz nəhəngi Azərbaycanın ilk qaz layihəsinin iştirakçısına çevrilir. Belə ki 1998-ci ildə dünya bazarında neft qiymətlərinin 10 dollara qədər ucuzlaşması, şirkətlərin birləşməsi, kiçik şirkətlərin bazarı tərk etməsi ilə müşayiət olunurdu. Belə bir şəraitdə Total da Elf şirkətini almaqla Azərbaycanın ən cəlbedici layihəsinin iştirakçısına çevrilir. Total 2009-cu ilin 27 fevralında Abşeron kəşfiyyat layihəsi üzrə Socarla müqavilə imzalayır. Maraqlıdır ki Hələ 1997-ci ilin avqustunda Total bu layihədə Chevrolet şirkətinin operatorluğu altında 20% payla iştirakçı olmuşdu və layihə haqqında kifayət qədər zəngin məlumatlara malik idi. 2011-ci ildə isə Total Xəzər dənizində Şahdənizdən sonra ən böyük sayılacaq ikinci qaz yatağının açıldığını elan edir. Total həmçinin Azərbaycanın əsas ixrac boru kəməri Bakı-Tbilisi-Ceyhan layihəsinə daxil olur. Necə deyirlər, Fransanın 1 nömrəli neft-qaz şirkəti bu əsrin cari 10 illiyinin əvvəlinə 20 il ərzində Xəzərin o biri sahilində əldə edə bilmədiklərini burada artıqlaması ilə nail olmuşdu. Niyə də yox. Bütün beynəlxalq reytinq agentliklərinin hesabatlarında qeyd edilirdi ki, Azərbaycan hökuməti enerji sahəsində investisiyaların cəlb edilməsi üçün müsbət şərait yaradıb. Xarici investorlarla layihələrin icrası zamanı faktiki olaraq heç bir məhkəmə çəkişməsi baş verməyib. Bu da ondan irəli gəlib ki, imzaladığı hüquqi sənədlər üzrə öhdəliklərinə daim sadiq qalıb. Azərbaycan prezidenti İlham Əliyevin vurğuladığı kimi, biz sözümüzə, imzamız qədər sadiqik və bütün bunların müqabilində 2013-cü ildə Total əvvəlcə Tanap layihəsinə qoşulmaqdan imtina edir. Daha sonra isə 2014-cü ildə Şahdəniz və Cənub Qafqaz boru kəməri layihələrini birdəfəlik tərk edir. Total həmçinin Tap layihəsindəki 10 faizlik payını da satır. O zaman bunu belə izah etmişdi ki, bəs infrastruktur layihələri onun üçün qeyri-profil aktivləridir və bu layihələrin satışından əldə etdiyi gəliri daha gəlirli hasilat layihələrinə yatıracaq. Ancaq Total nə qədər səmimi idi. Axı bu gün də Bakı-Tbilisi-Ceyhan layihəsinin səhmdarı olaraq qalır. 5% lik payı nədənsə onun biznesinə problem yaratmır. İndi keçək Totalın Xəzərdəki əsas aktivinə. Təsdiqlənmiş ehtiyatları 350 milyard kubmetr qaz və 45 milyon ton kondensat olan Abşeron yatağına 2011-ci ilin yayında Total Abşeron yatağının açılmasını elan edir. Təsəvvür edirsinizmi, bundan sonra şirkət 5 ildən çox zaman sərf edir ki, Azərbaycan tərəfindən layihənin işlənməsi ilə bağlı imzaladığı müqavilələrdən daha yumşaq şərtlər əldə etsin. Bunu da onunla əsaslandırır ki, bəs layihə üzrə ilkin mərhələdə çıxarılacaq qaz Azərbaycanın daxili bazarına yönələcək. Socar isə əks arqument ortaya qoyur ki, sənin çıxardığın qazı faktiki olaraq Quyu ağzında fiksasiya edilmiş qiymətə və həcmlərdə alıcı qismində mən çıxış edirəm. İkincisi, daxili bazar üçün satılan qiymət müqabilində şirkətin kapital xərcləri də qat-qat az olur, çünki layihənin maştabi xeyli azalmış şəkildə düşür. Bunun nəticəsində xarici sərmayəçi heç bir qiymət riski ilə üzləşməyəcək. Yatırdığı kapitalı gözlənilən rentabellik səviyyəsində alacaq. Beləliklə 2016-cı ildə Socar və Total arasında Abşeron qaz kondensat yatağının işlənməsi üçün birinci mərhələlərinin əsas müqavilə və kommersiya şərtlərinin müəyyən edilməsi haqqında saziş imzalanır. O zaman hesab edilirdi ki, ilk qazı yataqdan 2019-cu ilin sonuna qədər əldə etmək mümkün olacaq. 2018-ci ildə ilk qazın hasilat vaxtını korrekdə edərək 2020-ci ilin əvvəlinə dəyişdilər. Daha sonra 2020-ci ilin sonuna, artıq 2020-ci il başa çatar. Yataqdan ilk məhsul gələn il alınacaq mı? Demək şətindir. Ancaq Totalın da etiraf etdiyi kimi, son 10 ildə şirkət Abşeron kimi nəhəng bir yataq dünyanın heç bir yerində aça bilməyib. Abşeronu isə açıb, ancaq 10 ildir ki, qaz ala bilmir. Bu da fransız şirkətinin tarixidir. Məsələnin digər tərəfi də var. Şəffaflıq və hesabatlıq hansı meyarlara görə ki Qərbdə əsasən də Parisdə Azərbaycanla bağlı ara sıra yazılan hesabatlarda ölkəmizi qınaq obyektinə çevirirlər. Bəs onların təmsilçisi Abşuron layihəsi üzrə 10 ildə Azərbaycan iqtisaimayəti üçün hansı hesabatı təqdim edib? Quyuq azanda ətraf mühitlə təsirlərlə bağlı hesabat yadımdadır. Ancaq axı layihə icra mərhələsindədir. Hər il onun büdcəsi təsdiq edilir və xərcləmələri olur. Harada açıqlayıb totab onun saytında belə bir məlumat yoxdur. Heç Abşeron layihəsi ilə bağlı saytı da yoxdur. Azərbaycançı əmniyyəti axı Afrikadakı qəbilələr deyil. Burada neftin rəsmi statistikası öz başlanğıcını 1871-ci ildən götürür. İstər pudla olsun, istərsə də tonla hər il üzrə məlumat var. Böyük Britaniyanın BP şirkəti Azərbaycanda fəaliyyətə başladığı zamandan gözəl bir ənənə qoyub. Hər rübzə hesabat açıqlayır. Daha sonra illik hesabat, bundan əlavə davamlı inkişafa bağlı hesabat. Bizim Millinev şirkətimizin də belə hesabatları var və bunlara əlavə maliyyə hesabatı. İndi totalın xərcini hardan bilək? Yaxşı olardı ki, bununla bağlı hökumət Azərbaycan parlamentinin ona edilən tövsiyələrinə nəzər yetirib Ölkəmizin iqtisadi həyatında xüsusi rola malik layihələrdə şəffaflığın təmin edilməsini diqqətdə saxlasın. Çünki bu sadəcə rəqəmlər və statistika məsələsi deyil, həm də ölkəmizin Fransa senatında ağlına gələn qərar çıxaran senatorları kimləri qarşısında baş ucalığı məsələsidir. Azərbaycan iqtisadiyatını ucaldan indiki imkanları isə ona nevf qazandırır. Bu baxımdan neftin qiymətinin dünya bazarında neçəyə satılmasının bizim üçün əhəmiyyəti böyük olaraq qalır. Neft qiymətləri ötən cümə günündən dünənə qədər stabil artım nümayiş etdiriblər. Həftə ərzində neft qiymətləri 8 faizə qədər dəyərini artıra bildi. Brent markalı neft 6 mart tarixindən sonra Noyabrın 25-də hətta 49 dollar barierini də aşa bildi. Düzdür, indi qiymətlər bir qədər uzlaşıb Ancaq yenə də optimiz əhval-ruhiyyə yaradacaq enerjiyə malikdi. Bəs nə idi neft qiymətlərini qızışdıran amil? İş burasındadır ki, bir neçə amilin təsirin nəticəsində neft üzü yuxarı hərəkətdə olmuşdur. Əvvəla bütün həftə ərzində birjalara bir tərəfdən COVID-19 pandemiyasının ikinci dalğası ilə əlaqədar müxtəlif ölkələrdə karantin rejiminin tətbiqi və insanların hərəkətinin məhdudlaşdırılması xəbərləri daxil olurdusa, Digər tərəfdən də dünyanın aparıcı ölkələrində koronavirus əleyhinə vaksinlərlə bağlı pozitiv xəbərlər daha geniş miqyasda yayılırdı. Artıq kivilər vaksinlərin tətbiqinin detalları üzərində materiallar hazırladıqlarından bazar iştirakçılarının diqqəti 2021-ci ildən dünyanın bu bəladan xilas olması və enerjiə artan tələbat üzərində fokuslaşırdı. Bu isə təbii ki, pozitiv əhval-ruhiyyə yaradır. İkinci amil OPEC+ çərçivəsində dekabrın 1-də keçiriləcək görüşlə bağlı ümidverici xəbərlərin soxalmasıdır. Yenə də baxmayaraq ki, Liviya kimi ölkənin hasilatını 1.25 milyon barrel çatdırması kimi təşvişi OPEC+ çərçivəsində hasilat kvotalarının 2021-ci ilin başlanğıcından dəyişməyərək 7.7 milyon barrel azalma səviyyəsində saxlaması xəbərləri üstələyir. Həftə ərzində neft qiymətlərini aşağı düşməyə qoymayan daha bir amil isə hasillatda və nəql etmədə vacib olan stabillik məsələsinə müdaxilə ilə bağlı hadisələrin baş verməsi oldu. Səudiyyə Ərəbistanı ilə uzun müddətdir ki, hərbi-siyasi gərginlikdə olan Yəmən qruplaşmasının Səudi Aramco şirkətinin neft məhsulları rezervuarlarını hədəfə götürməsi Həmçinin Qırmızı dənizdə Malta bayrağı altında üzən gəminin limandan çıxarkən min ayə düşməsi istənilən halda bazar iştirakçıları arasında təşvişlə qarşılanan xəbərlər sırasındaydı ki, bu da qiymətlərə təsirsiz ötüşməyə bilməzdi. Xatırladım ki, 10 ayın yekunlarına görə Brent markalı neftin orta qiyməti 41 dollar 16 sent təşkil edib. Çox güman ki, ilin sonuna qədər Dünya bazarında neft qiymətləri 45 dollardan aşağı qiyməti hədəfləməyəcək. Çünki gələn həftə OPEC+ Plus çərçivəsində verilən qərar neft qiymətlərini məhz artma yönəldən amillər sırasında olacaq. Bu baxımdan da orta illik qiymətin 43 dollara qədər artım ehtimalı yüksəkdir. Xatırladım ki, 2016-cı ildə Brent markalı neftin orta qiyməti 41.9 dollar olmuşdu. Gə낸 il üçün Brent markalı neftin 50 dollar olması proqnozlaşdırılır. Neft qiymətlərinin artımı isə şirkətlərdə kəşfiyyat layihələrinə marağı yüksəldir. Bazarın əsasən də Xəzər regionunda nəbzini tutan şirkətlərdən biri həm yerlilimiz Vahid Ələkbərovun rəhbərlik etdiyi Lukoil şirkətidir. Noyabrın 24-də Bakıya işgüzar səfər edərək Sökar prezidenti Rəvnə Qabdulllayevlə görüşən Lukoil rəhbəri əməkdaşlıqda maraqlı olduğunu bəyan edib və şirkətin Azərbaycan da neft-qaz kəşfiyyatı və hasilatı sayəsində yeni layihələrdə iştirakı məsələsini vurğulayıb. Socarın yaydığı məlumata görə, Dövlət Neft şirkəti rəhbərliyi Azərbaycan da həyata keçirilən layihələrdə Lukoilun iştirakını yüksək qiymətləndirmiş və Naxçıvan qoşadaş strukturlarında əməkdaşlığın davam etdirilməsi haqqında müzakirələr aparıb qeyd edək ki cari ilin yanvarında iki şirkət arasında Xəzər dənizinin Azərbaycan sektorunda Naxtıvan Perspektiv strukturu habelə dənizin dayasulu hissəsində Xəzəryanı Quba və Qoşadaş Perspektiv strukturlarını əhatə edən kəşfiyyat blokuna dair anlaşma memorandumu imzalanıb. Lukoil nəzən Azərbaycan layihələrinə belə maraq göstərir qeyd edək ki 1994-cü ildən şirkət Azərbaycanın meqalayihələrində iştirakçı kimi çıxış edib həm Azəri Şıraq Günəşli layihəsində 7 il çalışıb 1996-cı ildən isə Şahdəniz Qaz layihəsinin iştirakçısıdır Lukoil Rusiya şirkətləri arasında dəniz hasilatı ilə aktiv məşğul olan yeganə şirkətdir. O, Xəzərin Rusiya sektorunda ildə 7 milyon tondan çox neft hasil edir və onun bir hissəsini Bakı-Tbilisi-Ceyhan boru xətti ilə dünya bazarlarına çıxarır. Bu baxımdan Lukoil üçün Xəzər layihələri əhəmilidir və şirkət burada özünü yad saymır, çünki onun ilk xarici layihəsi məhz Azərbaycandan başlayıb və şirkət də uğur tarixini məs doğumla Azərbaycanla zənginləşdirmək fikrindədir. Burada isə mən sizlərlə sağorlaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə